Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu duzlardır. Mövzu üzrə nəzərdən keçirilməli olan alt başlıqları ekranda görürsünüz. Duzlar mövzusunu izah etmədən öncə duzun nə olduğunu aydınlaşdıraq. Duzun tərifinə görə metal atomu və turşu qalığından ibarət olan mürəkkəb maddələrə duzlar deyilir. Bilirəm ki, turşu qalığının nə olduğu sizə də aydın deyil. Gəlin indi bu aydın olmayan turşu qalığı məsələsini aydınlaşdıraq. Baxın, burada yazılır ki, turşu qalığından. Bəs nədir bu turşu qalığı? Turşuların formulunda hidrogenləri qoyursunuz qırağa, hidrogendən kənarda yerdə nə qalırsa, hamısını bir yerdə işarə edirsiniz və bunun da adını qoyursunuz nə? Turşu qalığı. Bu qədər sadə. Və bizə tərifdə nə dedi? Metal atomu və turşu qalığından ibarət mürəkkəb maddələr duzlardır. Bəs yaxşı, metal atomu hanı? Biz metal atomu görə bilirikmi bu formulda? Xeyr, metal atomu yoxdur. Niyə yoxdur? Çünki hidrogeni əvəz eləyərək biz həmin metal atomlarını molekul içərisində yerləşdirəcəyik. Necə? Çox sadə, bax bu qədər. Hidrogen gedir, yerinə natrium gəlir. Bu artıq bir duzdur. Çünki şərtə cavab verir, fikir verin. Metal atomu və turşu qalığından ibarət olan mürəkkəb maddədir və bu bir duzdur. Digər hidrogeni yenə əvəz edə bilərsiniz başqa bir metaldan və bu başqa bir duzdur. Üçüncü hidrogeni yenə əvəz etmək mümkündür və bu zaman siz tamam başqa bir duz almış olacaqsınız. Qeyd edək ki, duzların molekulunda təkcə turşular üzərindən dəyişiklik etməklə formula almaq mümkün deyil. Həmçinin əsasın üzərində də müəyyən dəyişikliklər edə bilərik. Məsələn, bu gördüyünüz kalsium hidroksiddir, eləmi? Baxın, görün, onu neyinəyəcək? Gördünüz mü? Kalsium hidroksidin OH qruplarından birini xlorla əvəz elədim və bu artıq bir duzdur. Çünki yenə də burada metal atomu və turşu qalığı var. Burada metal atomu hansıdır? Bir də göstərək bunu. Metal atomu yeni formulumuzda kalsiumdur, fikir verin, metal atomu və turşu qalığı nədir? Xlorid turşusunun qalığı olan xlordur. Dissosiasiya nəzəriyyəsinə əsasən isə orada bir səhv düşüb, metak yazılıb. Dissosiasiya nəzəriyyəsinə əsasən isə metal kationları və turşu qalığı anionlarından əmələ gələn mürəkkəb maddələrə duzlar deyilir. Buradan kation və anionu gəlin aydınlaşdıraq. Məsələn, bir duz dissosiasiya etdiyi zaman, yəni ionlarına parçalandığı zaman metal kation şəklində, turşu qalığı isə anion şəklində məhlula keçir. Və ona görə də duzlara tərif edərkən deyirik ki, metal kationu və turşu qalığı anionundan əmələ gələn mürəkkəb maddələrə duzlar deyilir. Eyni şəkildə natrium ortofosfatı görürsünüz. Burada 3 müxtəlif kation əmələ gəlib, yəni 3 müxtəlif metal ionu əmələ gəlmişdir. Fikir verirsinizsə, bunun sayı da hardan təyin olundu? Metalın indeksindən. İndi isə gəlin adlandırılmasından danışaq duzların. Duzları adlandırmaq üçün öncə duzlar təsnif olunmalıdır. Biz bundan sonraki slaytda duzları təsnif edəcəyik. Çünki təsnifata əsasən o 5 tip duzun adları eyni cür olmur. Yəni, adı turşunun necə adlandırılacağı onun hansı tipə aid olması ilə müəyyən olunur. Ümumi şəkildə isə bizdə burada belə bir cədvəl var. Burada duzun tipini görürsünüz. Normal duz, turş duz, əsasi duz, ikiqat duz və qarışıq duz olaraq 5 müxtəlif tip göstərmişik. Nümunələr var burada və adlandırmalar var. Gəlin bunlar üzərindən qayda ilə tanış olaq. Normal duz nədir? Normal duzda yalnız metal atomu və turşu qalığı olur. Fikir verin. Baxın, bu hissə təmsil edir metal atomunu, bu hissə də təmsil edir turşu qalığını. Normal duzları adlandırmaq üçün metal əgər dəyişkən valentlidirsə, ki bu bizə yad olan məsələ deyil, bunu biz əsaslarda da işlədirdik. Dedik ki, metal dəyişkən valentlidirsə, bu zaman metalın valentliyini görürük. Haradadır burada 3. Deməli, metalın burada valentliyi neçədir? 3-dür. Metalın valentliyini qeyd edirik və turşu qalığının adını qeyd edirik. Turşu qalığının adı nədir? Sulfatdır. Deməli, burada xrom 3 sulfat həmin bu turşunun adı olacaqdır. Aşağı gəldiyimiz zaman burada bir turş duz var. Turş duzda vacib olan məqam hidrogendir. Turş duzun tərkibində hidrogen hökmən göstərilir. Əgər bir hidrogeni varsa, sadəcə hidro deyirsiniz. Baxın, burada hidro deyilib. Əgər içərdə iki hidrogen varsa, bu zaman dihidro deyə bilərsiniz. İndi fikir veririk. Natrium, dihidrosulfat. Natrium və dihidro arasında bir tre qoyulur. Buna da fikir verin. Çünki biz adları bitov yazmağa çalışırıq. Əgər adlar bir-birindən ayrılırsa, o bu şəkildə tre ilə əlaqələndirilir. Aşağı gəlirik. Burada bir əsasi duz var. Niyə əsasi duzdur? Çünki duzun tərkibində əsasdan nəsə qalıb. Baxın, fikir verin, OH qrupu qalıb içəridə. Burada da yenə yuxarıda olduğu kimi hidro yox, sadəcə deyirik hidroksa. Fikir verin, burada göstərilib hidroksa. Əgər OH qruplarının sayı 2 ədəd olarsa, bu zaman dihidroksa sözündən istifadə edəcək. Metalın adını dedik, kalsium, hidroksa dedik, çünki bir dənə OH qrupu var idi və xlorid dedik, çünki bu xlor, H-xlor turşusunun qalığıdır.
İndi isə gəlin ikiqat duzlardan danışaq. İkiqat duzlarda isə vəziyyət necədir? Normal duzlarda turşunun hidrogenlərini bir metala əvəz eləmişdirsə, ikiqat duzlarda turşunun hidrogeni əvəz olunub iki müxtəlif metal tərəfindən. Yəni burada kaliumla dəmir ikisi bir yerdə turşunun hidrogenlərini əvəz eləyiblər. Bu zamanda adlandırarkən fikir verin, kalium metalın birinin adı getdi. Dəmir dəyişkən vəziyyətli olduğu üçün tez dəmirin orada vanilliyini də müəyyənləşdirib göstəririk. Dəmir 3 sulfat deməli ad olur. Kalium, dəmir, 3 sulfat. Kalium sabit valentli olduğu için onun valentliği değilmir. Yukarıda da analoji olarak, bakın krom değişken valentliydi, ona göre valentliğini gösterdik. Natrium ve kalsium ise sabit valentliydi diye onların valentliklerini göstermedik. İndi ise gəlin karışık duzlardan danışaq. Karışık duzlar nedir? Deyirik ki, iki müxtəlif turşu qalığı olur içeride. Bakın bu metaldır, kalsiyum fikir verirsinizsə. Özden neçə valentli metaldır? İki valentli bir metaldır. Onu gördü, özden iki müxtəlif turşu qalığı birləşdirir. Bakın bu turşu qalığı 1, bu da turşu qalığı 2. Və bu zamanda əmələ gəlir kalsiyum xlorid nitrat. Fikir verirsinizsə, kalsiyum xlorid nitrat. Niyə kalsiyum xlorid nitrat? Çünki kalsiyum burada metalın adını göstərir. Xlorid oksigensiz turşunun adıdır. Nitrat isə oksigenli turşu qalığının adıdır. Burada fikir verirsinizsə, burada hökmən qeyd edirik ki, birinci oksigensiz turşunun adı işarə olunur. Sonra oksigenli turşunun adı və burada təbii ki, turşu yox, turşu qalıqlarının adı göstərilir. Əvvəl oksigensiz, sonra isə oksigenli. Növbəti slaytda qeyd etdiyimiz kimi duzların təsnifatından danışırıq. Burada fikir verirsinizsə, müxtəlif duzlar var. Az öncəki cədvəldən təxminən xatırlaya bilərsiniz, yəni bu hansı tip duzlara aiddir. Gəlin bir köməkli eləyək. Burada da duzların müxtəlif tiplərinin adı göstərilmişdir. Burada bir dənə öncəki cədvəldən nəzərdən keçirilməyən var, onu da mən sizə deyəcəm. İlk öncə gəlin buradan başlayaq. Deməli, burada nə var? Metal atomu var və turşu qalığı var. İçəridə hidrogen də yoxdur, OH qrupu da yoxdur, 2 metal da yoxdur, 2 turşu qalığı da yoxdur. Deməli, bu necə duzdur? Normal duzdur. Deməli, bunu gətirək, normal duza birləşdirək. Burada fikir verin, tərkibində nə var? Hidrogen var. Deməli, bu necə duzdur? Turş duzdur. Deməli, bunu da gətirək, buradan göstərək nəyi? Turş duzu. Bunun tərkibində nə var? 2 müxtəlif metal var. 2 müxtəlif metal varsa bu nədir? 2 qat duzdur. Deməli, bunu da bu şəkildə gətirək və iki qat duza birləşdirək. Burada nə var? Kalsiyum OH klor. İçəridə nə var deməli? OH qrupu var. Nə duz olur? Təbii ki, bəli, əsasi duz olur. Bunu da birləşdirdik. Burada gördük ki, alüminium klor NO3 iki dəfə. Yəni, iki dənə turşu qalığı var burada. Biri klordur, bir də nədir? NO3 turşu qalığıdır. Deməli, nədir bu? Qarışıq turşudur. Yəni, iki müxtəlif turşunun qalığının qarışığından ibarətdir. Qarışıq və aydın məsələ ki, sonuncu neymiş? Kompleks duzuymuş. Amonium xlorid dediyimiz bu duzda bunu da bu şəkildə gətirək, birləşdirək nəyə? Kompleks duzlara. Kompleks duzlar haqqında bizim əlavə bir video çarxımız gələcək. Çünki kompleks duzlar çox geniş bir mövzudur. Onu bu video çarx içərisində izah etmək biraz qəliz məsələdir. Ona görə onu növbəti video çarx içərisində izləyərsiniz. Biz orada onların alınmasından tutmuş, adlandırılmasına qədər bir çox məqama toxunacaq. Çünki xüsusilə olimpiyadalara hazırlaşan şagirdlərimiz üçün kompleks duzlar yetərincə vacib bir mövzudur. İndi isə gəlin quruluş formullarından danışaq. Quruluş formulları nədir? Turşuların quruluş formullarında olduğu kimi, burada da xətlərlə atomları bir-birinə birləşdirəcək. Əsas qaydalar eynidir, gəlin başlayaq. İlk öncə burada bir quruluş formulu var. Nə baş verib burada? Burada xlor olmasaydı, OH olsaydı nə olardı? Alüminium OH 3 olardı, eləmi? Yəni, alüminium hidroksid. Gördüyünüz kimi, OH qrupu ketib, yerinə nə gəlib? Xlor gəlib və deməli, bu bir duzdur. Bu duz nə üzərində qurulub? Fikir verirsinizsə, əsas üzərində qurulub. Yəni, əsasın molekulundakı OH qrupu xlorla əvəz olunub, bu şəkildə bir turşu əmələ gəlib. Və bu necə bir duzdur? Turş duzdur. Yoxsa əsasi, təbii ki, əsasi duzdur, çünki içəridə OH qrupları hələ də var. Növbəti olaraq bizdə belə bir duz var. Bu duz normal bir duzdur, çünki bunun formulunu yazdığınız zaman siz yazmalısınız ki, kalsiyum SO4, kalsiyum sulfat. Bu şəkildə bunu yazırsınız və bu bir olur nə? Normal duz fikir verirsə. Metal iki valentli olduğu üçün fikir verin, oksigenlərin ikisi də həmin metalla birləşib, yenə də metala birləşən xətlərin sayı onun valentliyinə uyğun gəlib.
Burada gördüğünüz gibi iki müxtəlif metal var. Natrium metalı və kalium metalıdır. Bu şəkildə, yəni sulfat turşusu ilə bu şəkildə nə ediblər? Əlaqələniblər. Bu necə bir duzdur? Gördüyünüz kimi bu bir iki qat duzdur. Çünki tərkibində iki müxtəlif metal atom var. Burada soruşa bilərsiniz ki, 3 formul getdi. Bəs adlandırma qaydası, adlandırma deyəndə quruluş formulunun qurulma qaydası necədir? Qurulma üçün xüsusi bir spesifik qayda yoxdur. Sadəcə gəlsiz əsasların quruluşunu qura bilirsinizsə, turşuların quruluşunu qura bilirsinizsə, tək etməli olduğunuz həmin quruluşları bir-birinə bağlamaqdır. Yəni bunu da etməklə yaxşı yolu hər ikisini çoxlu şəkildə praktikadan keçirməkdir. Yəni istər əsasın, istərsə də turşunun quruluş formullarını rahat yaza bilirsinizsə, sizin üçün məncə bu formullar problem olmayacaq. Başqa bir formul burada görürsünüz. Fikir verin burada yenə də. SO4 qrupu ekvivalentli bir qrupdur. SO4 qrupuna niyə ekvivalentli qrup deyirəm? Çünki SO4-də birləşən xətlərin sayı, burada fikir verirsiniz, neçədir? 2 ədəddir. Belə bu şəkildə SO4 qrupu ekvivalentli bir qrupdur. Və alüminium ekvivalentli olduğu üçün valentliyinin biri artıq qalır və həmin valentliyi hesabına da nə ilə birləşir? OH qrupu ilə birləşir. Belə bir duz var burada. Bir qədər qəliz görünə bilər. Deyə bilərsiniz ki, ay aman, bu duz necə qurulub? Bu duz əslində çox rahat qurulub. Fikir verin, burada bir dənə mis OH2 olacaqmış, ola bilməyib. Burada da yenə bir mis OH2 olacaqmış, ola bilməyib. Burada da bir nə olmalıymış? H2SO3 olmalıymış, fikir verirsinizsə. Ayrıca yazıb baxa bilərsiniz onu. O da ola bilməyib və bunlar bir-birləri ilə birləşiblər. Bu şəkildə böyük bir birləşmə əmələ gətiriblər. Bunun formulunu da yazmaq istəsəniz, nə yazarsınız? Deməli, aha, mis, OH, OH-ı mislə bir yerdə mötərciyə alarsınız, 2 qoyarsınız və SO3 də bura yazarsınız. Davam edək. Belə bir yenə də turşu qalığı var. Yenə çətinlik törətmir. Bu, ortofosfat turşusunun qalığıdır. Fikir verirsinizsə, burada artıq özünü hissələtdirir. Bu da digər ortofosfat turşumuzun qalığı. Bu şəkildə bunu buradan çəkək. Burada gördüyünüz kimi kalsiyum OH2 də var imiş. O da orada bu şəkildə qalıb. Belə, davam edək. Növbəti burada biraz qəliz görünə bilən bir duzumuz var. Bu da əslində qəliz deyil, sadəcə burada 2 alüminium var, fikir verirsinizsə. Və 2 alüminium bir yerdə birləşiblər 3 dənə SO4 qrupu ilə. Fikir verirsinizsə, burada SO4 qrupları var, 3 dənə. Və burada SO4 qruplarının cəmi valentlikləri 2, 2, 2, 6-dır. 6-nı bölürsünüz alüminium valentliyinə. Alüminium valentliyi neçədir? 3-dür və deməli bunu qarşılamaq üçün bizə 2 dənə alüminium lazım olub və həmin alüminiumları da burada görürsünüz. Çətin deyil, yenə deyirəm. Fikir verirsinizsə, içəridə həm turşunun formulu var, həm də əsasın formulu var. Ona görə də əgər çətinlik törədirsə, qayıdın turşuların və əsasların quruluş formullarını bir də təkrar-təkrar öyrənin və məşq edin. Alınmasına gəldik. Alınması, yenə bilirsiniz, reaksiyalarda, amma çətin bir şey deyil. Metalla qeyri-metalın qarşılıqlı təsirindən duzlar alınır, gördüyünüz kimi. Kalsiyum və küfürün qarşılıqlı təsirindən kalsiyum sulfid əmələ gəlib. Və eyni şəkildə amonium, dedik ki, amoniak əsası xassəlidir. Ona görə amonium duzları almaq üçün amoniakın turşularının qarşılıqlı təsirini aparırlar. Burada amonium xlorid alınıb. Və bunu turşularda öyrənmişdik. Dedik ki, turşuların molekuluna metalla təsir edəndə hidrogen ayrılır və duz əmələ gəlir. Bu da duzun alınmasının başqa bir üsuludur. Növbəti turşularla əsasların reaksiyasından duz alınır. Burada qeyd eləmək lazımdır ki, burada turş və ya normal duzun alınacağını bu əmsallar müəyyən edir. Fikir verin, burada kalium 2, burada da kalium qarşısında nə var? 2 var. Əgər kalium çatmasaydı, hidrogenin biri içəridə qalacaqdı və burada nə alınırdı? Turş duz alınırdı. Yəni, kalium HSO4 alınacaqdı. Burada əmsallar birin birə götürülsəydi. Birin ikiyə götürüldüyü üçün normal duz alınıb. Bunu hər zaman fikir verin. Yəni, nəyə çalışırıq əsas? Ona çalışırıq ki, OH qruplarımızın cəm sayı, hidrogen atomlarımızın sayını tam şəkildə ödəsin. Fikir edin, burada 2 OH qrupu var, burada 2 hidrogen atom var, burada 2 OH qrupu var və onlar bir-birini tam şəkildə ödəyib 2 ədəd su verirlər. Ona görə də bizdə burada tam neytrallaşma baş verir. Davam edirik. Bir də burada sulfat turşusu ilə
əsasi xassəli misoksidin reaksiyası var. Misoksid demeyi biraz göbür çıxdı adı. Mis 2 oksidin reaksiyası var. Buradan da mis 2 sulfatı alınıb, fikir verirsinizsə bu şəkildə və su alınıb. Buna deməli əsas xassəyə malik olan bütün oksidlər bu cür reaksiyaya daxil olurlar. Yəni su ilə sulfat turşusu ilə ümumiyyətlə turşularla reaksiyaya daxil ola bilirlər. Və davam edirik. Sulfat turşusu qatı sulfat turşusudur burada. Sulfat turşusu nə ilə reaksiyaya girir? Duzlardan reaksiyaya girir və nə baş verdi burada? Yuxarıdakı reaksiyadan bir nəticə çıxara bilirikmi? Yuxarıdakı reaksiyadan bir nəticə çıxara bilirik təbii ki. Nə var burada? Gördüyümüz kimi qatı sulfat turşusu xlorid turşusunu öz duzundan sıxışdırıb çıxardı. Biz buna aid öncəki mövzuda bir reaksiya görmüşdük. Və burada da baxın yuxarıdakı nəticə necə çıxardırıq onu da göstərim. Burada fikir verirsinizsə hidrogenin sayı 2 ədəddir. Fikir verirsinizsə və hidrogenin biri turşu qalığının yanına gedir, yəni hidrogen xlorid şəklində ayrılır. Digər isə hələ də molekulun içərisindədir və buna görə də bizdə normal duz yox, turş duz əmələ gəlmiş olur. Burada da yenə bir bu şəkildə bir reaksiya var. Duzla qələbinin reaksiyasıdır. Duzla qələbinin reaksiyasında yadda saxlayın ki, əmələ gələn əsasımız çökməlidir. Əgər əsas çöküntü deyilsə, bu zaman duzdan çöküntü gözləyirik. Çünki onlardan hər hansı bir çöküntü olmayanda bu reaksiya axıra qədər başa çatmır. Ona görə də o tərəfdə hökmən birini çöküntü şəklində gözləyin. Çöküntülərin haqqında məlumat da bizdə məhlullar bölməsində var idi. Yaddan çıxırsa həmin video çarxı mütləq şəkildə izləyin. Növbəti olaraq bizdə duzların duzlarla reaksiyası var. Bəli, çox maraqlıdır. Duzlar duzlarla da reaksiyaya girir. Nə təsadüf isə iki duz reaksiyaya girəndə bu zaman alınan duz çöküntü olmalıdır. Bunu hökmən yadda saxlayın. Fikir verin, barium sulfat çöküntü olduğu üçün bu reaksiya axıra qədər getmiş hesab olunur. Əgər barium sulfat çöküntü olmasaydı bu reaksiya axıra qədər getməyəcəkdi. Bunu da bilək. Sadəcə burada yəni tarazı xalı yaranırdı. 4 duz qarışığı falan filan bunları bilirsiniz. Yəqin ki, biz sosiasiyada danışmışıq bunları. Növbəti olaraq bizdə burada nə var? Əsasların duş oksidləri ilə qarışığı təsiridir. Burada da nə alınır? Duzlar alınır və burada görürsünüz kalsium karbonat. Yenə də uyğun olaraq bir şeyə fikir verin. Alınan duz çöküntüdür. Baxın, yuxarıda da elə idi, burada da elədir. Alınan duz çöküntüdür və bu reaksiya sona qədər getmiş hesab olunur. Və bütün deməli turşu oksidləri əsaslarla bu şəkildə reaksiyaya girə bilirlər. Bunu da yadda saxlayaq. Və nəhayət dedik ki, əsasi oksidlər turşu oksidləri ilə qarışıqlı təsirdə olur, duzlar əmələ gətirir. Burada təcrübəli bir şey yoxdur. Bu əsasi oksidlərin təbii xüsusiyyətidir ki, bir turşu oksidi ilə reaksiyaya girsin və duz əmələ gətirsin. Növbəti reaksiyamız burada görürsünüz ki, kalium hidroksid xlorla reaksiyaya girir. Bu spesifik bir reaksiyadır. Yenə deyirik, bu yuxarıdakı ümumi qaydalara aid olmayan bir şeydir. Və burada da yenə deyək, temperaturun əhəmiyyəti var. Məsələn, bu reaksiya soyuqda getdiyi üçün kalium xlor O əmələ gəlib. Əgər bu reaksiyanın isti daha aparsaydınız, burada məhsulda dəyişiklik olacaqdı. Bunu da biz öyrənəcəyik halogenlər bəhsində. Həmin bölməyə gələndə o reaksiyalara xüsusi diqqət yetirməyinizi istəyirəm. Və nəhayət, metallar bir-birlərini qovurlar. Bəli, tuzun tərkibindən fikir verin. Burada mis var idi, dəmir gəldi. Dəmir misdən daha aktiv olduğu üçün ona qapını göstərdi və mis çıxdı meydandan və nəhayət nəticədə dəmir sulfat əmələ gəlmiş oldu. Növbəti reaksiya duzların artıq ürəyini partlatmaq vaxtı gəldi. Duzlar parçalanırlar. Düzdür, hamısı yox, amma bəzi duzlar temperaturun iştirakından, yəni qızdırıldığı zaman parçalana bilirlər. Bu adətən oksidləşdirici xassəli duzlarda müşahidə olunur. Məsələn, kalium nitrat da burada gördüyünüz kimi qızdırıblar, kalium nitrit əmələ gəlib və oksigen ayrılıb. Bir də burada qeyd edək ki, turşu oksidləri də bir-birini sıxışdırıb çıxarır. Baxın, burada yuxarıda biz nə gördük? Metallar bir-birini sıxışdırıb çıxarır, eləmi? Burada isə görürük ki, turşu oksidləri bir-birini sıxışdırıb çıxarır. Burada qayda var. Deməli, gələn turşu oksidi içərdəki turşu oksidindən az uçucu olmalıdır. Əsas məsələ odur. Ondan az uçucudursa onu turşu oksidinin duzun tərkibindən sıxışdırıb çıxarır. Fikir verin, bu CO3 idi. İndi burada nədir? Karbon qazıdır. Bu silisium O2 idi. Artıq burada nədir? Silisium O3-dür. Bu da duzun tərkibindən sıxışdırıb çıxarmaya aid bir misal. Növbəti reaksiyamız əslində bu da bir sıxışdırıb çıxarmadı. Halogenlər bir-birlərini sıxışdırıb çıxarırlar. Xlor yoddan daha aktiv olduğu üçün yodu sıxışdırdı, çıxardı. Burada görürsünüz bunu. Bu reaksiyalardan da yenə deyirəm, halogenlər bəhsində ətraflı öyrənəcəyik. Sadəcə burada bunu da yadda saxlayın. Gəldik duzların
fiziki xassələrinə. Düşünürəm ki, bu buradakı slaytlardan ən rəngli slayd olacaq. Burada amonium bikromat, bir də mis 2 sulfatı görə bilirsiniz. Biri göydür, obisinin rəngini siz rəy bölməsini yazarsınız. İndi burada başlayırıq. Biz nəyə qeyd eləməliyik? Deyirik ki, duzlar ion radikalı birləşmələrdir. Təbii ki, ion radikalı birləşmə olanda biz onları nə gözləyirik? Təbii ki, yüksək yarımə və qaynama temperaturu gözləyirik və təbii ki, helədir. Duzlarımız əgər parçalanmırlarsa, ərimə qaynama temperaturları yüksək olur. Çünki ion radikalı birləşmələrdir. Duzların həll olması haqqında məhlullar mövzusunda biz ətraflı məlumat verdik. Çünki orada biz bütün duzları nəzərdən keçirdik və həll olmaları ilə tanış olduq. Maraqlıdırsa həmin video çarxı izləməyiniz məsləhət görülür. Və dedik ki, duzun tərkibində olan hidrogen atomunun sayı artdıqca həll olması da artır. Baxın, burada görürsünüzsə kalsiyum 3, PO4 2 dəfə. İçəri hidrogen varmı? Yoxdur. İçəri 1 hidrogen gəldi, həll olma daha çoxdur. İçəri 2 hidrogen gəldi, həll olma birincidən nisbətən daha da çoxdur. Burada bir qeyd edək ki, çay sodası dediyimiz natrium HCO3 istisnadır. Natrium karbonat özü ondan daha yaxşı həll olur. Bunda bir qeyd kimi yadda saxlayaq. Bir də kimyəvi xassələri var və kimyəvi xassələr yetərincə yenə darıxdırıcı reaksiyalardan ibarətdir. Amma əslində reaksiyalar darıxdırıcı deyil, çünki orada biz atomların və molekulların sosial münasibətlərini görürük. Baxın belə, deyir yersiz gəldi, yerli qaç və bu bizim reaksiyamızdır. Dəmir gəlir, görür ki, mis sulfat var burada. Mis dəmirdən pasiv olduğu üçün dəmir onu sıxışdırıb çıxarır. Təbii ki, qeyd edək ki, bu reaksiya məhlulda gedir. Ona görə də şahzadələr bu reaksiyaya qarışmır. Şahzadələr kimdir? Çox aktiv metallar. Yəni, natrium, kalium, bu kimi metallar suyun özləri reaksiyaya girdikləri üçün bu reaksiyalara girə bilmirlər. Dəmir misi sıxışdırdı, çıxardı. Bu, birinci kimyəvi xassəmiz oldu. Aşağıda növbəti ikinci kimyəvi xassəmiz var. Burada nə baş verir? Burada da baş verən oldu ki, yenə də duz var və əsas var və mübadilə baş verdi. Mübadilə deyə bilərsiniz buna müəyyən qədər. Burada yenə də gördüyünüz kimi baxın, maqneziyum OH2 əmələ gəldi və bu çöküntüydü. Çöküntü şəklində ayrıldı və bu da digər duz əmələ gəlmiş oldu. Növbəti olaraq bizim turşuların, daha doğrusu duzların necə turş duza çevrilməsi var. Baxın, yadda saxlayın ki, əgər duzun özünə, öz turşusu ilə təsir edəsəniz, duzun turş duzunu alacaqsınız. Bunu yaddan çıxarmayın. Əgər duzun özünə, öz turşusu ilə təsir edirsinizsə, onun turş duzu əmələ gəlir. Bu həmişə belədir. Və burada gördüyünüz kimi, əsasisi duz özünü əsasa bənzədir. Fikir verirsinizsə, əsasi duz əsasa doğru gedir və bu reaksiyanın başqa forması da doğrudur. Əgər içəridə OH qrupu varsa, bu OH qrupunun xassələrini də göstərir. Yəni, bu birləşmə ki var, mis OH xlor. Siz bundan xlor turşusundan reaksiyada gözləyə bilərdiniz. Çünki içəridə nə var? OH qrupu var. Və burada nə baş verdi? Mis OH2 çöküntü olduğu üçün belə bir mübadilə reaksiyası bizə tarazlığı bu tərəfə yönəltdi. Yəni, mis OH2 çöküntü şəkilində əmələ gəldi. Növbəti reaksiyamız bir hidratlaşma reaksiyasıdır. Hidratlaşma nədir? Biz bunu məhlullar bölməsində danışmışıq ətraflı. Burada sadəcə misaldır. Mis sulfat su ilə reaksiyaya girir və mis sulfat kristal hidratını əmələ gətirir. Mis 2 sulfat mədəni şəkildə desək. Və burada duzların parçalanması var. Duzlar dedik ki, qızdırıldığı zaman oksigenli turşuların duzlarından söhbət gedir. Parçalana bilirlər və burada gördüyünüz kimi, baxın, kalsiyum oksid və karbon qazını əmələ gətirir. Duzların bir-biri ilə reaksiyasıdır. Burada da yenə az öncə bundan biz danışmışdıq. Dedik ki, məhsullardan biri hökmən çöküntü olmalıdır. Əgər məhsulda çöküntü yoxdursa, bu reaksiya axıra qədər getmir. Yəni, bitmir bu reaksiya. Bunu da qeyd elədik. Və sevindirici haldır ki, videomuz burada başa çatdı. Nə eləyəcəyinizi bilirsiniz, quizimiz bilirsiniz oradadır. 80%-dən azıca nəticəniz, zəhmət olmasa mövzunu bir də işləyin və quizi bir də test edin. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər hələlik.